Salam dostlar, hər vaxtınız xeyirli olsun. Bu gün sizə Xırdalan şəhərində hündür və quru ərazidə belə bir şəxsi tikili 4 sotda inşa edilmiş həyət ev çəkib təqdim etməyə gəlmişəm. Evimizin belə bir həyəti var, geniş 4 sotda inşa olunub. Belə bir həyəti var evimizin. Kürsülü evdir, 4 otaqdan ibarətdir. Evimizin həyətinə tanış olduq. Qalxıq evimizin içərisinə doğru. Evə daxil olduqda belə bir dəhliz qarşılayır bizi. Gördüyünüz yer hamısı isti döşəmədir. Burada yerləşir evimizin sanuzeli. Bura evimizin qonaq otağıdır. Belə bir geniş qonaq otağı var. Burada solda yerləşir ikinci otağımız. Bura evimizin üçüncü otağıdır. Burada isə yerləşir evimizin dördüncü otağı. Burada isə yerləşir evimizin mətbəxi. Mətbəx də gördüyünüz kimi genişdir, işıqlıdır. Evimiz 4 sotun içində inşa edilib. Start və qiymət 110 min manatdır. Real müştəriyə təbii ki endirim olunacaq. Bu evlə bağlı məlumat əldə etmək istəsəniz bizimlə əlaqə saxlayın, ətraflı məlumat verək. Hələlik bu qədər. Sağ olun, salamat qalın.